Həqiqətən də biz ötən 20 ildə İlham Əliyevin o ideoloji baxışlarının, prioritetlərinin necə dəyişdiyinə hamımız birlikdə şahid olmuşuq. Birinci başlayaq bu qərbpərəst islahatçı imici haqqında. Bu artıq köhnəlmiş söhbətdir. Yəqin ki, bir çox izləyicilərimiz xatırlayırlar. Bu İlham Əliyevin hakimiyyətə ilk gəldiyi illərə aid söhbətlər idi. O zaman təbliğ edirdilər ki, o islahatçı hökumət quracaq, ingilis dilində bilir, mütərəqqi islahatlar eləyəcək, Azərbaycanın da milli təhlükəsizlik konsepsiyasında, doktrinasında Azərbaycanın Avroatlantik məkana inteqrasiyası nəzərdə tutulurdu. Xatırladım ki, bu o zaman idi ki, dünyada bu soyuq müharibədən sonra, SSRİ-nin dağılmağından sonra tək qütblü sistem vardı. Yəni ABŞ-ın liderliyi ilə Qərbin liderliyi bütün dünyada keçirdi. O cümlədən keçmiş deməli, Sovet İttifaqı ərazisində də Rusiyanın rəhbərliyi özü belə həmin idarəetmə sistemini qəbul edirdi. Həmin dövrdə, deməli, hələ də Azərbaycan hakimiyyəti həmin o beynəlxalq reallığı nəzərə alaraq, demək, milli təhlükəsizlik konsepsiyasına Avroatlantik inteqrasiya yazmışdı və sizin də dediyiniz kimi özünü İlham Əliyevdə, demək, Qərbə inteqrasiya tərəfdarı, islahatçı lider kimi təqdim edirdi. Amma bu dövr tez başa çatdı. Artıq 2008-ci ildəki müasir Rusiya o işğalçı dişlərini göstərdi. Gürcüstanın əhəmiyyətli ərazisi işğal olundu və onun ardınca da Qərblə ödəşmək siyasəti, Rusiyada avtoritarizmi gücləndirmək siyasəti, avtoritar liderlərin klubunu yaratmaq siyasəti formalaşdıqca İlham Əliyev artıq həmin o islahatçı imicindən ayrıldı və Rusiyaya yönümlü, Rusiya ilə daha sıx, deməli, əməkdaşlıq xəttini götürdü. Deməli, birinci hissəni aydınlaşdırdıq ki, onun islahatçı, qərb yönümlü olması ilə bağlı söhbətlər hamısı absurd idi, boş söhbətlər idi. Sonra nə çıxdı ortalığa? Sonra deməli, indi dəbdə olan versiyalardan biri İlham Əliyevi Türk Dövlətlər Birliyinin əsas az qala adamlarından biri kimi təbliğ eləməkdir. Möhkəm türkçü kimi təbliğ olunur hal-hazırda İlham Əliyev. İndi buna bir baxaq, görək bu nə qədər əsaslı bir söhbətdir. Deməli, biz hamımız bilirik ki, məhz həmin o Wikileaks sənədlərindən vaxtilə, demək, Azərbaycan və Türkiyənin elə indiki hökuməti, Ərdoğan hökumətinin arasında nə boyda ziddiyyətlər var. Mən bunu prinsipcə mümkün sayıram. Ola bilər ki, biz hər nə qədər bir millət, iki dövlət olsaq da, hökumətlərin arasında müəyyən vaxtaşırı ziddiyyətlər yaşana bilər. Bu deyil məsələ. Məsələ odur ki, İlham Əliyevin göstərişi ilə mindən artıq Bakının işğaldan azad edilməsi uğrunda şəhid olmuş, türklərin xatirəsinə qaldırılmış türk bayrağı şəhidlər xiyabanında endirilmişdi. Baxın, bir türkçü belə bir addım ata bilməz. Bir daha vurğulayıram. Hökumətlər arasında mübahisə ola bilər. Müvəqqəti soyuqluq ola bilər. Dövlət maraqları müəyyən məsələlərdə haçalana bilər. Amma bir özünü türkçü kimi təqdim eləyən lider türk bayrağını şəhidlər xiyabanından endirə bilməzdi. Həm də ona görə ki, o türk bayrağı ora təsadüfən gəlib çıxmamışdı. Minin üzərində türk şəhidi Bakının azad olunması üçün qanını töküb şəhid olmuşdu. Ümumiyyətlə, bu türk millətçisi obrazına girmək İlham Əliyevə qətiyyən uyğun deyil. Çünki bu türk millətçisi olsa, gərək Krım türklərinə divan tutan Rusiya ilə bu qədər müttəfiq olmasın. Baxın, bütün dünya Krım tatarlarını kimdən müdafiə edir? Ruslardan. Krım tatarlarının milli məclisi var. Mustafa Cəmilovun rəhbərliyi ilə. Azərbaycan hakimiyyətinin onlarla bir ünsiyyətini görmüsünüzmü siz? Yoxdur bu ünsiyyət. Türkiyə baxın. Türkiyədə deməli həm Mustafa Cəmilov, həm deməli Çubarov onun müavini. Türkiyənin ən hörmətli adamlarıdır və Ukraynanın prezidenti Türkiyəyə gedəndə nümayəndə heyətinə mütləq Krım tatarlarını daxil edir. Və təsadüfi deyil ki, bu gün də Ukraynanın müdafiə naziri Krım tatarıdır. Amma Azərbaycan hakimiyyətinin bu özünü türkçü kimi təqdim edən dövlət başçısı nə zamansa Krım türklərinin vəziyyətindən narahat olubmu? Yox. Bəlkə dünyada ən böyük ədalətsizliyə, assimilyasiyaya məruz qalan Uyğurların taleyindən narahat olub, o da yox. Bəlkə həmin o 30-40 milyonluq Cənubi Azərbaycanlıların taleyi narahat edib, o da yox. Biz onu danışdıq ki, qısa bir müddətdə İranla münasibətlərin soyuqlaşması kontekstində o yara düşmüşdü ancaq. İranla münasibətlər yoluna qoyuldu,
Təbriz də, Ərdəbil də, Cənubi Azərbaycan da oradakı 10 milyonlarla Azərbaycanlı da yaddan çıxdı. Necə ki, ondan əvvəl də yadda deyildi. Ona görə də, deməli, bu türkçü obrazı da əslində Azərbaycan hakimiyyətinə saxta don geydirilən obrazdır. İndi hal-hazırda deməli, bu türk dövlətlər birliyi az qala Avropa Birliyinə alternativ kimi təqdim olunur. Mən bunu çox açıq şəkildə danışmaq istəyirəm, əziz səhmətənlər. Bu türk dövlətlər birliyinin əsasını vaxtı ilə Əbülfəz Elçibəy və Turqut Özal qoydu. O zaman türk dilli dövlətlər birliyi idi, biraz adında deməli, redaktə edilir. Amma o zaman qurulub bu. Necə qurulub bu? Nə məqsədlən qurulub bu? Vahid kökdən gələn, ortaq dil və mədəniyyəti paylaşan dövlətlərin arasında mədən əlaqələri, təhsil əlaqələrini, iqtisadi əlaqələri, siyasi əlaqələri gücləndirməkdən ötürü. Amma bu, bir məsələn Avropa Birliyi kimi ona alternativ olan bir qurum yaratmaqdan söhbət getmir axı. Çünki bizim bu Türk Birliyinin ən avantqard dövləti Türkiyə deyil. Axı bunu biz məcburuq da qəbul edək ki, bu Türk Dövlətlər Birliyinin içində ən inkişaf eləmiş ölkə, ən müasir ölkə, bizim üçün nümunə olacaq ölkə Türkiyə. Türkiyə hardadır? Türkiyə təhlükəsizlik baxımından NATO-dadır. Siyasi, iqtisadi baxımından Avropa Birliyinə namizədli üzv olmaq üçün ciddi şəkildə çalışır. Eləmi? Yaxşı, əgər Türkiyə bizdən, hamımızdan 5-10 addım qabaqda olan Türkiyə istiqamətini NATO və Avropa Birliyi götürübsə, indi İlham Əliyevin bu Orta Asiyanın avtoritar liderlərlə birlikdə klub yaradıb. Türk Birliyini Avropa Birliyinə alternativ kimi təqdim etməsinin bir məntiqi varmı? Yoxdur əlbəttə ki. Ona görə də bu günləri o Türk Birliyi adından insanların bu qulağına xoş gəlir, milli egomuzu sığallayır və bunun vasitəsilə insanların boynuna boyulur və etiraz eləmək də çətindir. Ona görə bundan istifadə olunur. Faktiki Azərbaycanın avrointeqrasiyasının qarşısı alınır. Amma mən də sizə izah edirəm ki, bu ona görə səhvdir ki, bizim içimizdə, əgər türklüdən söhbət gedirsə, bizim içimizdə ən öndə gedənimiz, ən müasirimiz, ən güclümüz, hərbi baxımdan, siyasi baxımdan, iqtisadi baxımdan ən güclümüz olan Türkiyə məhz Avroatlantikanın içindədir və ora gedir, orada möhkəmlənmək istəyir. Deməli, bu siyasət səhvdir. Və nəhayət, indi İlham Əliyev çalışır özü, yandaşları da onu təbliğ edir, İslam təəssübkeşi kimi. Güya ki, İslam təəssübkeşiymiş İlham Əliyev. Və ona, Avropanın heç bir ölkəsində Azərbaycandakı qədər İslam inanclı şəxs siyasi motivlərlə həbs edilməyib. Azərbaycanda İslamçıları mütləq əksəriyyəti həbsxanalardadır. Ya uzaqbaşı 5-10 illik müddətlərini başa vurub azadlığa çıxıblar, ya da həbsxanadadırlar. Deməli, ona görə də indi Azərbaycanın İslam təəssübkeşliyindən danışmağa birinci buna görə çətin söhbətdir. İkincisi, baxın, Avropada hansı dövlət başçıları İlham Əliyevin dostu həmfikirdir? Mən bilən hamınız bilirsiniz ki, burada iki dövlətdən söhbət gedir də. Orban, Qazaxıstanın başnaziri və Vučić, Serbiyanın deməli, prezidenti. Bu iki Avropa lideri bütün Avropada hər kəsin qəbullədiyi İslam əleyhdarlarıdır. Təsəvvür edin. Orbanla bağlı məsələ bir mənalıdır ki, demək, həmin Suriya qaçqınları ilə bağlı, ümumiyyətlə, müsəlman ölkələrindən gələn qaçqınlarla bağlı, Avropada ən sərt mövqe qoyan, onları aşağılayan, təhqir eləyən, ölkəsinə buraxmayan tək liderdir Orban, Avropa İttifaqının daxilində olan. Və bunu bütün İslam təşkilatlarının, İslam dövlətlərinin hamısı da belə bilir. Amma Azərbaycan hakimiyyətinin əziz xələfidir, sevimlisidir. Nəyə görə? Çünki o avtoritar liderlərin hamisidir. Vučić. Vučić Serbiyanın hal-hazırki prezidentidir. Çox təəssüf ki, Serbiyada o dəyişim prosesi ağırlı gedir. Baxmayaraq ki, Serbiyada da Avropa Birliyinə inteqrasiya tərəfdarları xeyirlidirlər. Amma Milošević'dən bəri, o Ratko Mladić dövründən, Bosniya müsəlmanlarına divan tutulan o zamanlardan bəri, Rusiya ilə müttəfiqlik münasibətləri orada güclüdür və müsəlmanlara qarşı, həmin o Kosova müsəlmanlarına qarşı qətliyamı törədənlərin İslam düşmənçiliyi də hələ də aradan qalxmayıb. İndi çox maraqlıdır. Deməli, Kosovada müsəlmanların məhv edilməsinin qarşısını alan ABŞ başda olmaqla Avropa Birliyi ölkələri. Hansıları ki, deməli, İlham Əliyev adlandırır İslamofob. Çox maraqlıdır. Baxın, o Kosova, oradakı o müsəlmanlar ona görə mövcuddurlar ki, ona görə yaşayırlar ki,
ABŞ və Avropa Birliyi onları Serbiyanın qətliamından xilas edib. Amma həmin siyasəti bu gün də davam elətdirə. Həmin Bosniya Hersaqovina'dakı Serb Respublikasını müdafiə eləyə, bu gün də Kosova ilə də Bosniya Hersaqovina müsəlmanları ilə düşmənçiliyi davam elətdirən, həmin o Srebrenica qətliamına haqq qazandıran Vučić isə İlham Əliyevin dostu, belə İslam dostluğu olur, belə İslam həmrəyliyi olur. Ola bilərmi belə bir şey? Deməli ki, burada İslam da şirmadır. Burada bu da vasitədir. İslam təəssüf keçiliyindən söhbət gedə bilməz. Və ən nəhayətən axırıncı fakta gəlin baxalım. Bir həftə bundan öncə BMT baş məclisində Srebrenica qətliamının baş məclis tərəfindən qətliam kimi tanınması ilə bağlı səs vermə keçirildi. Baxın, bu Srebrenica qətliamında 8372 nəfər Alban, müsəlman, məhz müsəlman olduğuna görə qətliyama məruz qoyulub. Kim tərəfindən? O, Ratko Mladic'in və Serbiyanın xüsusi təyinatlarının vasitəsilə. Bir qətliyamdır və BMT baş məclisindən keçdi bu qətnamə. Keçdi. Dövlətlərin əksəriyyəti bunu qətliyam olaraq sayırlar. Kimlər səs verdi bu qətliyamın tanınması ilə bağlı? Avropa ölkələrinin hamısı kim istisna olmaqla? İlham Əliyevin dostu, Orbanın rəhbərliyi elədiyi Macaristan hökuməti istisna olmalı, o tanımadı. Bütün müsəlman ölkələri çox maraqlıdır. Baxın, müsəlman ölkələrin arasında, İslam ölkələrin arasında nə qədər ziddiyyətlər var. Amma özünü İslam ölkəsi sayan o böyük müsəlman dövlətlərinin hamısı, Türkiyə, Misir, Səudi Ərəbistanı, İran, Malayziya, İndoneziya, Pakistan və s. hamısı bu qətnamənin lehinə səs verirdilər. Bəs kim səs vermədi? Azərbaycan. Niyə səs vermədi? Çünki Rusiya başda olmaqla bütün avtoritar rejimlər artıq bunun dinə dəxli yoxdur. Baxın, dinə dəxli yoxdur. Mən dedim axı, bütün müsəlman ölkələri hamısı Srebrenica qətliamını tanıdılar. Necə də tanımayasan? Biz hamdan əvvəl tanımalıyıq. Bizim üçün Xocalı qətliamı nə qədər önəmlidir, eləmi? Xocalı qətliamında azərbaycanlı olduğuna görə qətliyama məruz qalanlarımızın sayı nə qədərdi? Birbaşa öldürülənlər 613 nəfər göstərmiş. 613 nəfər. Deməli, Srebrenica'da bundan təqribən 14 dəfə artıq adam qətliyama məruz qalıb. İndi sən necə Srebrenica'dakı qətliyamı tanımırsan və sonra ona görə elə yəqin ki, həm də buna görə Xocalı qətliyamını da dünyada tanıtdırmaq mümkün olmur? Eləmi? İndi mən nəyi vurgulamaq istəyirəm? Təkcə bu Srebrenica'dakı qətliyama münasibət göstərir ki, İslam söhbəti yoxdur burada. İslam həmrəyliyi söhbəti boğazdan yuxarıdır. Kimləri səsadəli insanları aldatmaq məqsədi ilə edilir. Amma baxın, Rusiya və onun vasitələrinin hamısı həmin bu Serbiyanın istəyi ilə, Vučićin istəyi ilə bu qətnamənin əleyhinə səs verdi. Kimlər əleyhinə səs verdi? Kuba, Belarus, İlham Əliyevin təzə Afrikadakı dostu, Kongo Demokratik Respublikası, bütün Eritriya, bütün bu qeyri-demokratik ölkələr yoxdur. Fərqi yoxdur. Mali Afrikadakı Rusiyanın təzə nəzarətinə keçirdiyi. Deməli, harada qeyri-demokratik ölkələr var, Rusiyanın istəyi ilə onlar Srebrenica qətliamının əleyhinə səs verdilər. Bir daha vurğulayıram. Deməli, bu özü bir meyar oldu. Necə olur ki, Azərbaycan Türkiyə ilə birlikdə həmrəy səs vermir. İranla birlikdə indi təzəlikcə möhkəm dost olmuşuq da hərbi təlim keçirəcək bir yerdə. İranla da birlikdə səs vermirik. Misirlə də bir yerdə deyirik. Səudi Ərəbistanı ilə də, Pakistanla da Rusiya ilə bir yerdəyik. Çünki Rusiya istəyir ki, Vučiçi orada qoruyub saxlasın. Serbiyanın Rusiya pərəst siyasətinə dəstək olsun. Ona görə də burada çox açıq şəkildə bilmək lazımdır ki, Azərbaycan hakimiyyətinin heç bir ideoloji, yönümü, yükü yoxdur. Bu Azərbaycan millətçiliyi söhbəti boğazdan yuxarıdır. Türkçülük təbliğat üçündür. İslam təəssüb keçdiyi müəyyən bir müddət ərzində mövsümü təbliğat üçündür. Avropa yönümlü islahatçılıq, liberallıq yenə də təbliğat üçün bir müddət taxılmış maska idi. Əslində isə nə var bəs? Əslində Azərbaycan hakimiyyəti üçün, şəxsən İlham Əliyev üçün bir önəmli ideologiya var. Tək adam hakimiyyətini qoruyub saxlamaq. Və tək adam hakimiyyətinin bütün dünyada keçərli olması üçün avtoritar rejimlərin arasında həmrəyliyə nail olmaq. Yoxsa ki, bu bütün başqa dəyərlərin dırnaqarası, bütün başqa dəyərlərin üstündədir. Hakimiyyəti qorumaq, saxlamaq və avtoritar rejimlərin arasında həmrəyliyə nail olmaq.